Salamlar, hoş gelmişsiniz. Kanalımıza abone olmayı unutmayın. Ben Dr. Rəşad Sultan, mama ginekoloq. Hamilelik ve kadın hastalıkları barədə sizin bize yönlendirdiğiniz suallara cevap vermekten çok memnunum. Suallardan biri belədir. Hamilelik dövründə uşaq, körpə, ana bətindəki körpə anasını eşidirmi? Ümumiyyətlə, körpəni ana bətində xoşbəxt edən amillər. Onsuz da bizim canlı insanın belə psixologiyasını öyrənməyimiz çətindir. İnsan psixologiyası çox rəngarəngdir və bir ayrıca bir elm, psixologiya və psixiatriyanın mövzusudur bu. Ona görə də bizim hələ ana bətindəki uşağın psixologiyasını müəyyənləşdirmək, onun nəyin xoşbəxt edib etmədiyini müəyyənləşdirmək çox çətindir. Bizim səsimiz ana bətninə gedib çatmır deyə bilirik. Amma yenə də bunu %100 də iddia edə bilmərik. Bəlkə də çatır, bəlkə də uşaq nəyisə hiss eləyir, bəlkə də ananın qanında ana xoşbəxt olanda hansısa hormonlar uşağa keçib, uşağı da xoşbəxt edir. Amma bildiyimiz sadə şeyləri deyim ən azından. Bir şey bilirik ki, uşağın qan dövranı və uşağa gələn qida maddələri, körpəyə gələn qida maddələri çoxalanda uşağın hərəkətləri artır. Bizim əhvalımız pis olanda biz hərəkət eləmirik, oturub bir küncdə qısılıb qalırıq. Xəstə olanda da belə olur, qidamız az olanda, oksigenimiz az olanda belə olur. Bəzən eşidirik ki, deyirlər, uşaq çox tərpənir, çırpınır, havası çatmır. Elə deyil, bu tamamilə cəfəngiyatdır. Uşaq hərəkət eləyirsə, necə 2 yaşında, 3 yaşında, 5 yaşında uşaq hərəkət edirsə, deməli keyfi yerindədir, qarnı toxdur, özü xoşbəxtdir. Ana bətindəki uşağın da hərəkətlərinin çox olmağı onun vəziyyətinin ən azından yaxşı olduğunu göstərir. Beləliklə, bu səbəbdəndir ki, bunu əsaslanaraq biz uşaq hərəkətlərini bir klinik əlamət kimi, hərəkət azlığını bir klinik əlamət kimi qəbul edirik və analara həmişə uşağın hərəkətlərinə diqqət etməyi öyrədirik və bu hərəkətlərdə azalma varsa həkimə müraciət etmək lazımdır. Yəni, işin biraz da tibbi tərəflərini açıqlamaq istərdim söhbətin sonunda. Uşağın hərəkətlərinin çox olması sizi narahat etməsin. Uşağın hərəkətlərində azalma varsa, o zaman mütləq həkiminizə müraciət edib, uşağın içərdəki vəziyyətini müəyyənləşdirən tibbi vasitələrdən, tibbi müayinə metodlarından istifadə etməyi xahiş edə bilərsiniz. Həkim özü də onsuz da bilir nələrdən istifadə etmək lazımdır. Körpələr haqqında bu qədər. Yenə də bu istiqamətdə suallarınızı bizə ünvanlayın. YouTube kanalımıza abunə olmağı da unutmayın. Hələlik, sağ olun.